Hər vaxtınız xeyir dəyərli izləyicilər. AXC TV nefrində bugünün xəbərlərini sizlərə mən Günay Elxan təqdim edəcəyim. Beləliklə keçid alaq xəbərlərə. Azərbaycan Prezidentinin köməkçisi Hikmət Hacıyev Amerika Birləşmiş Ştatlarında səfərdədir. Sputnik Azərbaycanın məlumatına görə Hikmət Hacıyevin ABŞ dövlət katibinin Avropa və Avrasiya məsələləri üzrə köməkçisi Karen Donfrid ilə görüşü gözlənilir. Sözü gedən danışıqların ABŞ dövlət departamentində keçiriləcəyi və mətbuata qapalı olacağı barədə kütləvi informasiya vasitələri xəbər verir. Xatırladaq ki, bir müddət əvvəl Azərbaycan Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev Bakıda akredite olunmuş Avropa İttifaqı nümayəndələrinin üzvləri və Avropa İttifaqı səfirləri ilə görüşmüşdü. İyunun 4-də Bütöv Azərbaycan Xalq Cəbhəsi Partiyası Ali Məclisinin növbəti iclası keçirilib. İclasda təşkilat məsələləri, ictimai-siyasi vəziyyət və cari məsələlər müzakirə olunub. Öncə Azərbaycan Respublikasının dövlət himni oxunub. Milli Azadlıq Hərəkatının lideri Əbülfəz Elçibəyin vəfat edən BAXÇP üzvlərinin və şəhidlərimizin xatirəsi sayğı duruşu ilə yad edilib. İclası giriş sözü ilə açan BAXÇP Ali Məclisinin sədri Vaqif Abuşov partiyanın sonuncu qurultayından 4 il vaxt keçdiyini və partiyanın nizamnaməsinə əsasən bu ilin sonuna dək növbəti qurultayın keçirilməsinin zərri olduğunu bildirib. Məsələ ilə bağlı BAXÇP-nin baş katibi Yaşar Kələntərliyə söz verilib. Yaşar Kələntərli öz çıxışında partiyanın yeni yaradılan və bərpa edilən rayon təşkilatlarında keçirilən ümumi yığıncaq və konferanslardan söz açıb. Qurultaya qədərki dövr ərzində daha 18 inzibati ərazi subyektində təsis konferanslarının keçiriləcəyini bildirib. BAXÇP-nin Ali Məclisinin reqlamentinə və gündəliyinə uyğun olaraq BAXÇP-nin 6-cı qurultayının keçirilməsi, qurultaya hazırlıq üzrə təşkilat komitəsinin yaradılması və tərkibinin müəyyənləşdirilməsi ilə bağlı müvafiq qərarlar qəbul edilib. Ali Məclisin digər qərarına əsasən BAXÇP-nin 6-cı qurultayı cari ilin oktyabr ayının 22-sinə təyin edilib. Qurultayla bağlı yarana biləcək yeni vəziyyətə uyğun qərarların qəbul edilməsi təşkilat komitəsinə həvalə edilib. Təşkilat məsələləri ilə bağlı müvafiq qərarların qəbulundan sonra BAXÇP sədri millət vəkili Qudrat Həsənquliyev ictimai-siyasi vəziyyətlə bağlı geniş məruzə edib. BAXÇP sədri çıxışının sonunda partiya üzvlərini ölkənin ictimai-siyasi həyatında fəal olmağa çağırıb. Daha sonra BAXÇP sədrinin təşkilat məsələləri üzrə mavini Niyamətdin Orduxanlı və digər Ali Məclis üzvləri çıxış edərək partiyanın qarşısında dayanan məqsəd və vəzifələrdən görüləcək işlərdən danışıblar. Daxili İşlər Nazirliyi Bakı Dövlət Universitetinin 22 yaşlı tələbəsinin bədbəxt hadisə nəticəsində ölməsi ilə bağlı açıqlama yayıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupundan verilən məlumata görə iyunun 5-i günorta saatlarında İsmayıl rayonu Hacı Hətəmli kəndi ərazisində 2000-ci il təvəllüdlü Ata Əliyevin idarə etdiyi traktor yoldan çıxaraq dərəyə aşıb. Nəticədə sürücü aldığı xəsarətlərdən hadisə yerində ölüb. Traktorda olan sərnişin Hacı Hətəmli kənd sakini Əfqan Əhmədov isə müxtəlif dərəcəli bədən xəsarətləri ilə xəstəxanaya yerləşdirilib. Faktla bağlı İsmayıl rayon polis şöbəsində cinayət işi başlanılıb, istintaq aparılır. AXC TV-nin baş redaktoru Niyamədin Orduxanlının aparıcı olduğu həftənin yekunlu proqramının bu dəfəki qonaqları Türkiyə Böyük Millət Məclisinin sədri Mustafa Şentopla İNXOS Qarabağ 7-ci Beynəlxalq Sosial Elmlər Kongresində iştirak etmək üçün ölkəmizdə səfərdə olan Türkiyə Yozgat Bozok Universitetinin Beynəlxalq Əlaqələr Fakültəsinin müəllimi və Yeni Sabah saytının baş redaktoru Seymur Vedzadə olub. Verilişdə Azərbaycan-Türkiyə parlamentlərinin himayəsi altında keçirilən 7-ci Beynəlxalq Sosial Elmlər Kongresi akademik dairələrimizin birgə fəaliyyəti, türk dilli dövlətlərinin birgə əməkdaşlıq istiqamətləri, Zəngəzur dəhlizi vasitəsilə Türkiyənin quru yolla Azərbaycan əlaqələrinin qurulması perspektivi, Türkiyə-NATO əlaqələri, Türkiyə dövlətinin yaxın gələcəkdə nüvə dövlətinə çevrilmə imkanları, elmi tədbirlərin keçirilməsi, universitetlərimiz, elmi dairələrimiz arasında əməkdaşlığın inkişafı və digər məsələlərdən danışılıb. Həmin verilişə AXC TV-nin YouTube kanalında baxa bilərsiniz. Həftə sonu Azərbaycanda baş verən yol nəqliyyat hadisələri nəticəsində ölənlərin sayı açıqlanıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, iyunun 4-ü və 5-də Respublikanın avtomobil yollarında 6 yol nəqliyyat hadisəsi baş verib, nəticədə 7 nəfər ölüb, 2 nəfər isə xəsarət alıb.
Serbiyanı əhatə edən ölkələr Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrovun təyyarəsi üçün hava məkanını bağlayıb. Bunu Rusiya Xarici İşlər Nazirliyinin rəsmi sözçüsü Maria Zaharova deyib. Rusiya nümayəndə heyəti Belqradda danışıqlar aparmalı idi. Lakin Avropa İttifaqı və NATO-da üzv ölkələr öz hava məkanını bağladı. Bu, kommunikasiya kanallarının növbəti dəfə bağlanmasıdır, deyə Zaharova söyləyib. Dünən Şuşa rayonunun Kiçik Qaləsi kəndində Azərbaycanın Qarabağ bölgəsində Rusiya sülh məramlarının müvəqqəti dislokasiya zonasında ermənilər Azərbaycana məxsus yük avtomobilinin hərəkətinə maneə yaradıblar. Məsələyə Rusiya sülh məramları da müdaxilə edib. Hadisənin necə bitdiyi məlum deyil. Xəbəri Oxu az yayıb. Azərbaycanda gələn ayın qeyri-iş günləri açıqlanıb. 9-10 iyul tarixlərində Qurban Bayramı qeyd olunacaq. Gələn ayın 9 və 10-u Şənbə və Bazar günlərinə təsadüf edir. Əmək məcəlləsinə əsasən iş və istirahat günlərinin yeri dəyişdiriləcək. 11 və 12 iyul tarixləri qeyri-iş günü olacaq. Beləliklə 9, 10, 11, 12 iyul 2022-ci il tarixləri qeyri-iş günü olacaq.